Jurnalistlərin fərqli baxışları ola bilər, o da lazımdır. Cəmiyyətdəki nöqsanların və səhvlərin üzərinə getmək lazımdır, bu da lazımdır hökmən. Bu da normal və təbii bir şeydir və bütün bunların qabardılması ilə əslində iqtidar o ictimai nəzarətin vermiş olduğu müəyyən çatışmazları, səhvləri, nöqsanları dərhal nəzərə alır, onlardan qaldırır. Dünən Bakıdakı otellərin birində baş tutan ölkəmizdəki siyasi proseslərə xarici müdaxilənin yol verilməzliyi adlı dəyirmi masanın təşkilatçısı Ana Vətən Partiyasının sədri Fəzəli Ağmalı kanalımıza müsahibəsində tədbirin mahiyyəti və məramı haqqında fikirlərini bölüşüb. O qeyd edib ki, siyasi mövqeyindən asılı olmayaraq hamı dövlətçilik üçün çalışmalı və bu yolda birlik nümayiş etdirməlidir. Eyni zamanda Qarabağ probleminə toxunan millət vəkili qeyd edib ki, Minsk qrupuna daxil olan dövlətlər bu gün də Ermənistanın yanında olaraq müxtəlif yollarla Ermənistan mövqeyini dəstəkləməkdədirlər. Azərbaycan inkişaf etdikcə, gücləndikcə onlar əməlli başlı təkcə narazı keçirmirlər. Eyni zamanda buna çox qısqanc yanaşırlar. Nəzərə alsaq ki, Azərbaycan Ermənistan kimi düşməni var və bu düşmənin dünyada yetərincə dayaqları var. Həm erməni diasporu, bu diasporun pulu ilə mayalanan, öz siyasi fəaliyyətini quran dövlət xadimləri var, kongresmenlər var, senatorlar var, yəni erməni lobbisi var. Eyni zamanda xristiyan təəssüfü keçiliyi var. Və onlar eyni zamanda çalışırlar ki, Azərbaycan zəif olsun ki, şüphe etmiş olan torpaqları mənimsəsinlər həmişəlik. Yəni Azərbaycana həmin torpaqları yer ala bilməsin. Amma burada mən deyərdim ki, bizim bir cəmiyyət olaraq heç şübhəsiz, siyasi partiya olaraq heç şübhəsiz, vətəndaş cəmiyyətinin təmsilçisi olaraq, jurnalist olaraq, siyasi ekspert olaraq, hər halda bütövlükdə Azərbaycan vətəndaşı olaraq dövlətimizin yanında olmalıyıq. Dövlətimizin güclənməsində maraqlı olmalıyıq. Müxalifət olmaq lazımdır. Demokratik cəmiyyətdə iqtidar olduğu kimi müxalifət də ola bilər. Jurnalistlərin fərqli baxışları ola bilər, o da lazımdır. Cəmiyyətdəki nöqsanların və səhvlərin üzərinə getmək lazımdır, bu da lazımdır hökmən. Bu da normal və təbii bir şeydir və bütün bunların qabardılması ilə əslində iqtidar o ictimai nəzarətin vermiş olduğu müəyyən çatışmazları, səhvləri, nöqsanları dərhal nəzərə alır, onlardan qaldırır. Əslində bu, əslində iqtidarın da xeyrinədir və bütövlükdə cəmiyyətin də xeyrinədir, xalqın da xeyrinədir. Lakin bunlarla bərabər biz dövlətçimizin güclənməsi üçün bir daha təkid edirəm. Onun qorunub saxlanması üçün, onu ən müxtəlif səviyyələrdə xarici müdaxilələrdən qorumaq üçün biz dövlətçiliyimizin yanında olmalıyıq. Siyasi baxışımızdan sonra. Ona görə də bu baxımdan, buna sökənərək biz belə bir formatda dərin masanın təşəbbüsündə olduq. Belə bir format dünən çox uğurla başa çatdı. İndi mən sizə təqdim eləyəcəm. Orada iştirak edənlərin hamısı demək olar ki, istisnasız olaraq bəyanata imza atdılar. O bəyanatda ciddi məqamlar var. Mən ümidvarəm ki, siz onu özünüz bir jurnalist olaraq deməli bilişin gedişində özünüz səsləndirə bilərsiniz və onun üzərində təhlil apara bilərsiniz. Görərsiniz, doğrudan son dərəcə əhəmiyyətli müddaları özünə əks etdirən bəyanatdır. Lakin bütün bunları zəruri edən nədir? Fərid bəy, bütün bunları zəruri edən odur ki, bugün Azərbaycana məhz mən dediyim üsullarla, formalarla müdaxilə etməyə cəhd edənlər var. Yəni Azərbaycanla bu və ya digər səbəbdən gedib xaricdə olan insanların bəziləri, əlbəttə bunun hamısını demək olmaz, səbatsızdır, daha yaxşı yaşamaq arzusundadır, istəyindədir, iradəsizdir, vətənpərvərlik hisslərindən uzaqdır, milli hisslər ona yaddır, həm də ailə münasibətləri onun üçün o qədər də vacib deyil. Bu cür insanlar məhz xaricdə. Bu birim bir mənalı şəkildə mənim qənaətimdir. Erməni, diasporunun, ermənilərin çox ciddi yer aldığı anti-Azərbaycan qüvvələri tərəfindən əl alınır, onlara vəsait verilir, bu vəsait hesabına da onlar artıq Azərbaycana qarşı təbliğat aparırlar, Azərbaycanda dövlətə qarşı ehtimatsızlıq, prezidentə qarşı inamsızlıq, vahimə, xof və eyni zamanda təhqirlərlə
Azərbaycanın ictimai siyasi mühitini zəhərləmək, çirkabla deməli bu mühitə zərbələr vurmaq, hər kəsi iyrəndirmək siyasətdən, dövlətçilikdən və s. və nəticədə hamını narazı salaraq bir psixoloji gərginlikdə inqilaba dəvət edərək küçələrə çıxartmaq və beləliklə xaos, anarxiya, qırğın, vətəndaş müharibəsi və pusquda duran ermənilər, pusquda duran Azərbaycandan maraqlı olan dövlətlər, hər kəs Azərbaycana artıq özünün qüvvələrini yedir və Azərbaycan bu sabitlik də məhv olub gedir. Dövlətçilik də ayaq altına düşür. Əldə bugünə qədər əldə etmiş olduğumuz uğurların hamısının üstünə xətt çəkilir, dağılır hər şey. Gətir Suriyanı, Yəməni, Livyanı göz önünə. Bu reallıqdır, bunu başa düşmək lazımdır. Bu reallığı başa düşərək biz təbii ki, bu sabitliyimizi qoruyub saxlamalıyıq. Bu inkişafımızın bundan sonra da təmin olunması üçün dövlətçiliyimizin yanında olmalıyıq və bütün siyasi ambisiyaları heç şübhəsiz ümumilli maraqlara, dövlətçilik maraqlarına qurban verməyi bacarmalıyıq. Mənə və ya ki, dünən biz ilkin olaraq buna nail ola bildik. Təzəmin, deməli, siz qeyd etdiniz və dünən keçirdiniz konfransının əsas mövzusu olan Azərbaycana qarşı antitəbiqat məsələsində aktiv iştirak edən şəxslərin ən böyük, belə deyək, onlara xal qazandıran məqamı da Dağlıq Qarabağ və ətraf ərazilərdir, işgal edilmiş digər ərazilərdir. Sizcə Azərbaycan hakimiyyəti və mövcud durumda Azərbaycan dövləti nə etməlidir ki, bu Qarabağ problemi həll olunsun? Çünki artıq atəşkəs müqaviləsindən imzalanmasından xeyli müddət keçib, bəziləri gəlirlər ki, sülh yoluna qaytarılmalıdır, digərləri gəlirlər, müharibə yoluna qaytarılmalıdır. Bəs necə etmək lazımdır ki, Azərbaycan hakimiyyəti nə etməlidir ki, Dağlıq Qarabağ və digər ərazilər işğaldan azad olunsun? Mən kimin xoşuna gəlib gəlməmək üçün reallığı deyəcəm. Bugün Azərbaycan dövlətinin, dövlət başçısının, prezidentin iradəsi ortalıqdadır. O, ən müxtəlif səviyyələrdə, istər beynəlxalq təşkilatlarda, istər xaricə getmiş olduğu dövlətlərlə, dövlət başçıları görüşlərdə, istər Azərbaycana gələn rəsmi qonaqlarla apardıqları danışıqlarda bir mənalı şəkildə işi olunmuş torpaqlarımızın azad olunmasını qəti şəkildə ortalığa qoyur və Azərbaycanın bir qarış torpağının da Ermənistana verilməsi mümkünsü sayır, buna qarşı qəti mövqeyi nümayiş etdirir. Eyni zamanda Azərbaycanın ərazisində ikinci erməni dövlətinin yaradılmasının mümkünlüyü tamir hissinədir. Yeganə, həm də üstün cəhətlərdən biri bundan ibarətdir ki, prezident səviyyəsində Ermənistanın Azərbaycanın tarixi torpaqlarında bir dövlət qurduğu da önə çəkilir. Zəngəzurun, İrəvan xanlığının, Göysənin və s. və ilə xır Azərbaycan torpaqlarının olduğu ortalığa qoyulur və eyni zamanda bu həmin Azərbaycan xalqının özünə və onun deməli, bütün nəsillərinə təqdim edilmiş olan ciddi mesajlardır. Eyni zamanda beynəlxalq aləmə təqdim edilmiş olan mesajlardır ki, yaxşı, kifayətdir bizim tarixi torpaqlarımızda bir Ermənistan dövləti yarandı. İkinci, biz bunu yaratmaq istəyir, biz bunu imkan verməyəcəyik. Bugün Qarabağ məsələsi kifayət qədər qlobalaşıb. Azərbaycanın imkanları xaricinə çıxıb və təsadüf deyil ki, bu məsələni həll etmək üçün BMT-nin mandatı ilə Minsk yaradı, Minsk qrupu yaradı, Minsk qrupunda həmsədrləri. Bunlar məlum dövlətlərdir və bunların hər üçü bugünə qədər Ermənistanın yanındadır. Bugünə qədər ən müxtəlif yollarla onu müdafiə etməkdədirlər. Birləşmiş Millətlər Təşkilatı nizamnaməsinin 51-ci maddəsinə uyğun olaraq Azərbaycan öz ərazi bütövlüyünü təmin etmək hüququna malikdir. Bunu qoyurlar kənara, sülh danışıqları, sülh yolu ilə, danışıqlar yolu ilə problemin həllini dəfələrlə bəyanat verirlər, görüşlər təşkil edirlər, lakin nəticə yoxdur, ona görə nəticə yoxdur ki, onlar işi olmuş dövlətlə işğala məruz qalmış dövlət arasında paralellik yaradırlar. Bərabər işarələ qoyurlar. Razıqa gəlin, biz bu razıqa dəstək verəcəyik. Yaxşı, onda siz kimsiniz? Əgər biz razıqa gəlsək, onda çəkilin kənara, Azərbaycan Ermənistanın üzrə qalsın, biz bilərik nə edirik. Buna da imkan vermirlər. Aprel deyişlərini götürün.
Aprel döyüşlərində Azərbaycan ordusu bütün problemi həll etməyə qadir idi və gedirdi. İmkan vermədilər. İndi bu mətbuatda çıxmadı, rəsmi şəkildə olmadı. Qəti şəkildə Ermənistan yanında oldular. Və əgər biz hücum əməliyyatlarını davam etdirsəydik, 2008-ci ildə Gürcüstanda Rusiyanın hərəkətləri və davranışları bir şahid olacaqdı Azərbaycana qarşı. 2008-ci ildə Rus tankları gəldi, Kutaisiyə qədər çatdı. Bu deyarlıqdır. Ona görə də mənə gəlir ki, biz bugün böyük imkanlara, potensiala malikik. Azərbaycan dövləti, Azərbaycan ordusunu dünyanın 52-ci Azərbaycan ordusunu dünyanın 52-ci ordusu edə bildi. Kifayət qədər güclü ordumuz var və təmpərvər silahlı qüvvələrimiz var. Onun güclü maddi texniki bazası var. Bütün mənalarda. Biz sadəcə olaraq əlverişli beynəlxalq şəraitə uyğun olaraq addımları uzatmalıyıq. Yaranmış olan situasiyanı istifadə edib dərhal silahlı müdaxilə yolu ilə, yəni hərbi qüvvələrimizin imkanları ilə, ordumuzun imkanları ilə o torpaqlarımızı azad etməliyik. Mənim problemin sülh yolu ilə həll olunmasına ümidim yoxdur. Bu mənim gəlmiş olduğum qənaətdir. Ona görə də Azərbaycan xalqı dövləti ilə bərabərdir, ordusu ilə bərabərdir. Aprel şəhidlərinin, xatırlayırsınızsa, dəfn mərasimində nə qədər böyük coşku var idi. Xalqın o şəhidləri dəfn mərasimində necə böyük fəallıqla, necə böyük vətənpərvəri ilə, coşku ilə o dəfn mərasimində iştirak etdiyi hər birimizin gözünün önündədir. Bu böyük bir hadisə idi. Bu gün də var. Azərbaycanda vətənpərvərlik hissi, torpaqların yerini geriyə qaytarmaq düşüncəsi kifayət qədər güclüdür. Dövlətin iradəsi ortalıqdadır. Ona görə mən tamamilə əminəm ki, biz o torpaqları qaytaracağıq. Buna heç kim şübhəsi olmasın. Və bu məsələ heç zaman siyasi alver predmetinə çevrilməsin. Azərbaycanda siz bilirsiniz, media şaxələnib, sarı media, müstəqil media, kimsə əlaqəsi olan media. Lakin müstəqil media hal-hazırda vəziyyət həddindən artıq kritikdir və müstəqil media nümayəndələrinin müsahibəni götürdüyümüz kanalın rəhbərinin hal-hazırda təsisçisinin birinin ölkədən çıxışına qədər qoyulubdur, inzibati həbs cəzası alıb, digəri Almanya'da mühacir həyat yaşamaqdadır. Ondan əlavə olaraq Azərbaycanın digər müstəqil media mənsublarının ölkədən çıxışına qədər qoyulub və yaxud cərimə olunubdur. Məhkəmələrə artıq media nümayəndələri, müstəqil media buraxılmır. Hal-hazırda Azərbaycanda medianın vəziyyəti və buna yaradılan şəraitlə bağlı sizin fikirləriniz maraqlıdır və istəyərdim əsas toxunasınız Kanal 13-ün hal-hazırda olduğu vəziyyətdə. Çünki Kanal 13-ün təsisçilərindən biri də Əziz Orucoğlu'nun ölkədən çıxışına məhdudiyyət qoydu. Mən ümumiyyətlə mətbuatın müstəqil olmasını tərəfdarıyam bir mənalı şəkildə. Ancaq mətbuat da müstəqildən istifadə edib qanunlar çərçivəsinin fəaliyyətini qurmalıdır. Heç bir halda qanunun kənar fəaliyyətə yol vermək lazım deyil. Baxmayaraq ki, bəli, bugün jurnalistlərə beynəlxalq səviyyədə diqqət yüksəkdir. Hər bir jurnalistin, söz sahibinin, söz deyən bir yazarın və ya da dediyimiz kimi jurnalistin bu və digər şəkildə təzyiqə məruz qalması ciddi rezonans doğurur. Dünyanın bütün ölkələrində bu jurnalistlərə münasibət bir mənalı deyil bildiyiniz kimi. Hətta dünyanın ən demokrat ölkələrində belə Allah bizlərdən uzaq eləsin, jurnalistin görülənməsində bir şahid olmuş. Amerika Birləşmiş Ştatlarında, başqa ölkələrdə. Daha bu yaxınlarda Fransada gedən o sarı jiletlər hərəkatında bir blogerin gözü çıxarıldı. Nə qədər jurnalistlər fiziki təsirinə məruz qaldı. Çox təəssüf, bu belədir. Bizim ölkəmizdə əvvəlki illərlə fərqli olaraq indi azad söz sahiblərinə, azad jurnalistlərə, azad media təmsilçilərinə məncə meydan verilib. Bu meydan ola bilsin ki, hansısa bir jurnalisti təmin etməyə bilər. Ancaq inanın, sadəcə olaraq, əgər istəsək də belə, kimsə istəsə də belə, bugün azad medianın internet resurslarından istifadə edərək öz fikrini ifadə etməsinin qarşısında olmaq sadəcə mümkün deyil.
Yani bu başa düşülendir ve kabul edilen bir şeydir. Ne kadar çağırsan da bunu edebilmezsen. Bu mantığıyla çıkış eleyen de elbette kime de deseler ki sizin faaliyetiniz məhdudlaşdırılır, sizin imkanlarınız məhdudlaşdırılır. Ben buna o kadar da inanmıram. Çünkü bir daha tekrar edelim. İndi sizin kanalın təsisçilərinin bu veya düşünməsi mənə təəssüf doğurur. Onun doğrusu səbəblərini bilmirəm. Allah'tan arzulayardım ki bunlar olmasın. Ancak el etmək lazımdır ki fəaliyyətdə zədə qədər boşluğa, qanunsuza yol verməyəsin. Ki ondan kimsə istifadə edə bilər. Mən onun altına xüsusilə çəkirəm ki ölkə prezidenti, birinci vice prezident bütün bunların əleyhinədir. İndi siz hansısa bir məmuru ciddi şəkildə tənqid edirsiniz. Onun korrupsiya əməllərini, rüşvətxor əməllərini ekrana gətirirsiniz. O da bütün hüquqlarından istifadə edib sizə qarşı təzyiqlərini artırır. Sizi məhkəmələrə qoyur, çəkir, sizə məhdudiyyətlər qoymağa çalışır və s. və ilə qalır. Bu dövlət səviyyəsində həyata keçirilən siyasət deyil. İnanın mənə. Və mən bu cür insanların, yəni sözünə görə təqib olunmasının tamamilə əleyhinəyəm. Ancaq orada şərtlər var, kriteriyalar var. Orada əxlaqi dəyərlərə hörmət olunmalıdır. Obyektivliyə rəyət edilməlidir, gözlənilməlidir. İnsanları mənəvi terrora məruz qoymaq olmaz. Şər böhtən xarakterli yazılar vermək olmaz. Əgər həqiqətən istənilən bir adamın fəaliyyətində əlinizdə konkret faktlar varsa, argumentlər varsa ki, bu faktlar, argumentlər onun cinayətə yol verdiyini sübut edirsə, bəli onu çıxartmaq lazımdır. Çıxartmaq lazımdır. Belə olanda artıq sizə qarşı hər hansı geniş imkanlı olan məmurların da iddia ilə sürmək, sizə qarşı nəsə etmək imkanları olmur. Çünki sizin efiriniz var. Siz o efir vasitəsilə onu alt üst eləyə bilərsiniz. Ancaq fakta sökənin, argumentə sökənin, həqiqətə sökənin.